Pandemiya dövründə Azərbaycanda mənzillərin kredit yolu ilə təmirinə maraq artıb və tələbin çox olması bu bank məhsulu üzrə dərəcələri qaldırıb. Nəticədə pandemiyadan öncəki dövrlə müqayisədə istehlak kreditlərinin orta faiz dərəcələri yüksəlib. Mərkəzi Bankın hesablamasına görə pandemiyanın təyyan etdiyi 2020-ci ildə Azərbaycanda manatla verilən istehlak kreditləri üzrə orta dərəcələr 19-24 faiz arasında dəyişib. Pandemiyadan öncəki 2019-cu il üzrə isə bu göstəricilər 18-23 faiz ətrafında olub. İstihlak kreditlərinin sırasında kredit kartı vasitəsilə verilən istihlak kreditləri üzrə faizlər 23%-dən 24%-ə qalxıb. Amma məşəd avadanlıqlarının alınması üzrə kreditlər və avtomobil kreditləri üzrə dərəcələr dəyişməyib və uyğun olaraq 23% və 19% olaraq qalıb. Yaşaş sahəsinin təmirilə bağlı verilən kreditlər üzrə dərəcə kəskin artaraq 21%-dən 24%-ə yüksəlib. Aydındır ki, bu kreditlə mənzil təmirinə tələbün artmasından qaynaqlanır qalanır. Mənzil tikintisi sahəsində çalışan iş adamı Qalib Əhmədov Real TV-yə bildirib ki, son zamanlarda ölkə ərazisində kreditlə mənzil təmirindən maraq artıb. Qabaq belə bir şeylər var idi ki, təmir olunurdu, xoşa gəlmirdi, falan. E, pul da əvvəlcədən ödənildiyi üçün müəyyən bir problemlər yaşırdı vətəndaşlar. Maraq da ondan artıb ki, yəni məbləği tam əvvəlcədən ödəmir. Yəni hissə-hissə ödüyür və beləliklə e, təmirin gedişatını özü nəzarət eləyə bilər ki, yəni hansı səviyyədə işə gedir. Onun sözlərinə görə vətəndaşları buna təmirin öncədən dizayn edilməsi də həvəsləndirir. Şirkətə müraciət edən müştəri, vətəndaş ki, hansı ki, şirkətlə eləyir, bu əvvəlcədən dizayn olunur, əvvəlcədən tam hazır mənzilini görür və nəticəyə etibarı ilə o ödədiyini məbləği nə ödədiyini görür ki, yəni əvvəldən məbləğə deyir və axırda nəticəni görür ki, necə olacaq. Onu əvvəlcədən görə bilər ki, ödədiq pul nə ödəyir o pulu. Çünki elində dizayn olur. Yəni üçdə formatda dizayn olunur. Həmin dizayn əsasında da mənzil təmir olunur. İş adamının sözlərinə görə şirkətlər müştəriyə öncə 6 aylıq faizsiz daxili kredit təklif edirlər. Kim uzun istəyirsə, yəni 6 aydan çox istəyirsə kredit, yəni həmin müddəti uzatmaq bankla eləyirik. Ə, təbii ki 6 aya qədər heç bir faiz gəlmir üzərinə. Yəni hansı məbləği biz ödəməlidiksə, o məbləği ödəyir. Amma bankla olanda artıq 18%-dan 25%-ə qədər ə, o orada təklif olunan məbləğdən asılı olacaq qiymət dəyişir. Mənzillərin kreditlə təmiri bazarda yeni trenddir və Real TV-nin araşdırması bu tendensiyanın getdikcə güclənəcəyini göstərir. Hazırda bazarda normal təmirin orta qiyməti 250 manatdan başlayır. Yəni 55 kvadratmetrlik təmirsiz mənzil üçün 14 min manata yaxın ödəniş istənilir ki, bura həm otaqların və mətbəxinin tərtibı, həm də santexnika avadanlığının quraşdırılması daxildir. Müştəri kredit müqaviləsi bağladıqdan 3-4 ay sonra evinə köçür və kirayə qalmaqdan xilas olur. Bu trendin daha bir üstün tərəfi mənzillərin təmir üzrə dövriyənin nağdsız ödənişlər vasitəsilə büdcə nəzarətinə cəlb edilməsidir. Sir deyil ki, özəl ustaların gördüyü işlər adətən kölgə iqtisadiyyatın çərçivəsindən kənara çıxmaqr